Baş prokurorluqdan Masallı xəstəxanasının baş həkiminin saxlanılması ilə bağlı açıqlama. Masallı rayon mərkəzi xəstəxanasının baş həkimi Cəlil Nəzərov və baş mühasibi Sətulla Məmmədov Baş prokurorluq yanında Korrupsiyaya qarşı mübarizə idarəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat nəticəsində saxlanılıblar. Baş prokurorluğun mətbuat xidmətindən bildirilib ki, bu barədə ictimaiyyətə daha sonra məlumat veriləcək. Masallı rayon xəstəxanasının baş həkimi Cəlil Nəzərov saxlanılıb. Qafqaz İnfonun verdiyi xabərə görə Nəzərov bu gün Baş Prokuror yanında Korrupsiyaya qarşı mübarizə Baş İdarəsində əməkdaşları tərəfindən tutulub. Onun maliyyə yeyintisinə görə saxlanıldığı bildirilir. Məlumat Hüquq Mühafizə orqanları tərəfindən təsdiqlənib. Qeyd edək ki, Nəzərovun saxlanılması ilə bağlı ilk xəbəri Cənub AZ saytı paylaşdı.